Kəlbəcərdə yük maşınının çaya aşması nəticəsində selin apardığı sürücünün meyidi tapılıb. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupunun baş inspektoru Eşkin Qasımov APATV-nin yerli bürosuna açıqlamasında bildirib. Onun sözlərinə görə aparılan axtarışlar nəticəsində ölən sürücü Şirvan şəhər sakini 1981-ci il təvəllüdlü Rəhim Şahbazovun cəsədi sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.